dəfələrlə qəbul aldığımız halda hər gün məni alladılar, hər gün. Hər gün məni, düz 30 ildir məni alladılar. Cənab prezident, bizə deyirlər ev verəcəyik, bizi ümumiyyətlə yoldaşımı da, məni də hər gün aparırlar, gətirirlər. Aparırlar, gətirirlər. Qazinə sahib çıx, cənab prezident. Bizə deyirlər ki, gedibcə qazi olmayaydı. Gedib əziyyət çəkməyəydi bizim nəvəcimizə. Bizə hər söz deyilir, təhqir eləyirlər. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi qarşısında vətəndaşlar toplaşaraq etirazlarını bildiriblər. Onların bəziləri mənzillə təmin edilmədiyini, bəzisi isə təmin edildiyi mənzildən məcburi çıxarıldığını bildirir. Onların arasında problemlə bağlı 2 aydır ki müraciət edən də var, 20 ildir ki müraciət edən də. Həmçinin keçmiş polis nəfəri və 1-ci Qarabağ müharibəsi qazisi olmasına baxmayaraq evlə təmin edilməyən də. Təfərrüat var video reportajda. Nuriyeva Sevda Bulut qızı, Laçın rayon sakiniyəm. Yoldaşım Nuriye Buratxan Ənvəroğlu, o da Laçın rayon sakinidir. Mənim yoldaşım Qarabağ qazisidir. Bizi 30 ildir qaçqın komalladı. Prezidentə dəfələrlə bütün aidiyyət orqanlara müraciət elədiyimiz halda bizim şikayətimizə baxılmır. Meşoqlarla məktub yığılır evə. Cənab prezident. Eşidin, bizim səsimizi eşidin, qazinə sahib çıx. Cənab prezident, məmurlar bizi alladır, qaçqın kom bizi alladır. Hər gün bizi alladılar, cənab prezident, eşid səsimizi. Cənab prezident, sizə yalvarıram. Bizim evsiz qoydular, bizim evimiz yoxdur, cənab prezident. Hər gün bizi alladır, gətirirlər qaçqın koma, qaytarırlar. Cənab prezident, sizə yalvarıram, bizə sahib çıxın, qazinə sahib çıx. Bizi burada... Başımıza oyun açırlar, cənab prezident. Dəfələrlə qəbul aldığımız halda hər gün məni alladılar, hər gün. Hər gün məni, düz 30 ildir məni alladılar, cənab prezident. Bizə deyirlər ev verəcəyik, bizi ümumiyyətlə yoldaşımı da, məni də hər gün aparırlar, gətirirlər. Aparırlar, gətirirlər. Qazinə sahib çıx, cənab prezident. Bizə deyirlər ki, gedibcə qazi olmayaydı, gedib əziyyət çəkməyəydi bizim nəvəcimizə. Bizə hər söz deyilir, təhqir eləyirlər. Cənab prezident, xahiş eləyirəm, yalvarıram sizə. Bizi məmurların əlindən qutarın. Qutarın bizi məmurların əlindən. Nuriyə Muradxan, Laçın rayon Mişini kənd sakini. Olmuşam 90-cı ildən 95-ə qədər. Özüm də polisdə qulluq eləmişəm. Həmin zaman eləmi? Polisdə qulluq eləmişəm, baş beyin travması almışam. Əlilliyiniz var mı qrupda? Əlilliyim də ki, hamısı var. İkinci qrup əlilən. Burada gəlib birinci gün qalır ikinci günə, ikinci gün qalır ayın axırına, onun yanına göndərir, onun qəbuluna get, bunun qəbuluna get, bu 30 ildir. Bizə bir yol göstərilsin, görək bir neyliyək, nə tər eləyək. Rövşən Rizayevin dəfələrlə qəbulunda olmuşuq, Eldar Zeynalovun dəfələrlə qəbulunda olmuşuq, Mahir Abbasovun dəfələrlə qəbulunda olmuşuq, ümumiyyətlə Sahil Babayevə, bütün dövlət qurumlarının hər birinə müraciət eləmişik. Hər birinə bizi aldadırlar. Biz də şəxsən neçə dəfələrlə deyilib ki, sizə ev veriləcək. Ay bu ayın o başı, bu başı hər gün bizi aldadılar. İndi mənə deyirlər ki, indi gəlmişəm. Bilirsən nədir? Mən özüm xəstələnmişəm. Mən dördümüz bir evdə 4 nəfərim. Dördümüz də psixi xəstə olmuşuq. O qədər yoldaşım kontuziyalıb deyir. O balaca bir otaqda ömrümüz getdi. Mənim qızım 24 yaşı var, 24 ildir bu uşaq şifanerdə paltar deyir. 16 kvadrat metr yerdə yatıyor. Mən indən sonra axı ömrüm yetmir. Mənim də yoldaşımın da ömrü yetmir ki, biz indən sonra 10 ildə gözləyək, Laçın hava qayıtsa biz ora gedək. Laçın qayıdanda bizi yenə də aparsınlar Laçına. Biz Laçın, indi bizi göndərsinlər, yenə gedirik. Axı belə olmaz, bizi niyə alladırlar? Bugün gəlmişdik, deyir, gözlüyün, biri deyir, Kürdəmirə göndərək, orada gedin yaşayın. Biri də deyir, vabşiç, sizə ev düşmür. Ha bax, gözlüyün, Laçın boşal, ermənilərdən təmizlənər, filan olar, onda gedərsiniz, filan eləyərsiniz. Deyir, prezident belə qərar verib ki, qaziləri təmin eləməyin. Hər söz deyirlər bizə. Mən bilmirəm, bunların fikrini bilmirəm. Mən başa düşmək istəyirəm ki, cənab prezidentin axı qazilərə, axı şəhid ailələrinə qayğısı həmişə mükəmməl olub, niyə bizi belə qapılara salıb? Görüntülü müraciət eləmişəm Rövşən müəllimə, o nə
nədir Mahir Abbasova, Eldar Zeynalova. Mahir Abbasov deputatınızı deyirsiniz. Hə, Laçın rayon deputatı. Sağ olsun, Laçın rayon deputatı bizi dəfələrlə dinləyibdi. Hətta o da müraciət elədi Qaçqın Koma, Dövlət Sosial Müdafiə Fonduna. Bizim adımızda müraciət elədi ki, siz baxılsın da, özü gördü ki, sakin, pis vəziyyətdədir. Nümayəndə göndərdi Qaçqın Koma, gəldilər, evi də çəkdilər. Bizim yaşayışımızı da çəkdilər, hətta yenə də bizə gəlib söz deyilir. Gəlib evdə çəkiliş apardılar, neçə dəfələrlə, görüntülü danışılır. Amma yenə də xeyri yox. İndi biz belə bir fikrə gəlmişik, həyat yoldaşımla ikimiz də belə bir qənaətə gəldik ki, evimizdə özümüz o yaşadığımız otağa od vurub, içində özümüzdə yanmaq istəyir. Çünki bezmişik. Mən müraciət edirəm prezidentimizə. Mənim səsimə səs versin. Əgər mənim səsimə səs verilməsə, mən məcburam. Mənim yoldaşım kontuziyalı insandır. Yaşaya bilmirik. Balaca bir otaqda bizim ömrümüz gedib, yaşaya bilmirik. Oğlum nişanlıdır. Gəlin gətirəcəm, hara gətirəcəm bilmirəm. Niyə belə eləyirlər? Niyə mənim yoldaşım? Heç vaxtı tərəddüdsüz, könüllü getdi, müharibədə iştirak elədi, vətəni müdafiə elədi. Bugün onun mükafatıdır biz alınır. Bəli, Atfam, siz haralısınız? Bəlbəcər, 4 oğuldan bircədən oğlum var, o da göz satanda maşın profkanın altında qalıb. Onun bir tərəfi yoxdur. Bak, qalıb küçələrdə, o bacılarına da bax. İndi dedilər ki, 100% bizdən əli çək, evdə yoxdur. Qalmışam küçədə, bacımın evində qalmam. Mən özdə, mənim qızım Ermənistandan 3 dənə, 2-sini girov götürdülər. Dilqəmlə Şahba? Bəli, bəli. Mənim qızım oranın gəllidir. Həmən kişinin oğlundadır. Gəlmişəm dəfələrlə, məni burada təqqir eləyiblər, məni döyüblər. Getmişəm prezident aparatının qanında 2 dənə qadın polisi, 2 dənə də ki polisi. Taqnetinə kimi, sümqama kimi, saçma kimi məni sürüb çəkiblər ki, sən burada icazə yoxdur, çıx, get, təqdir edirlər. Nərbahim bir də təqdir edir, get, Kürdəmir də verirəm. Mən gedim, indən sonra gedirəm, Kürd mənə kəldəcəl də verir. Mənim aman zaman 4 oğuldum, bir cədən oğlum. Nə məniyə seçilirdin mənə? 30 ildən mənə bir dənə sığınacaq vermirdi, get bir balaca yerdə yaşa. Hekməti mən minnətdaram, inanıram ona, amma onun dəyərində işləyən məmurlar ona icazə vermir. Bizim səsimiz çatmır. Mən bu saldı yüzücədə qalmışam. İndi mən deyək çıx getməm, ara gedim, tanım. Birim ildir mən bura gəlib gedirəm. Mənim sənətlərimi də döküm, baxa bilərsiniz. Vermişəm hər yerə, Mehriban xanımın tutmuş, İlham Əliyevdə tutmuş. Nə biləm, o dəyə yerlərə vermişəm, mənə bir dənə sual qalam, mənə bəli, xeyir deyən yoxdur. Şərbə kimlərə şəhid bacısıyam. Siz nə üçün gəlmişsiniz bugün Qaçqın Koma? Evə görə gəlmişik, ev verirlər, anamdan bir evdə yaşayırdı. Anam vəhmətə girəndən sonra şurada xalirdə ev var, oran müdürü gedib gəlib, bir haçarı ver, evi boşa çıxıb oradan. Qalmışıq. Çələdə qalmadı. Hələ indi qəbula gedəşik deyil, da mənim qəbula gedəşik, görəklər deyil. 3 aydır gəlkidir. Qazinal Məmmədova, Dövlət Komitəsi Mətbuat Xidməti Fəxarəsi direktoratı. Öncə Murad xan mənimlə bağlı deyim ki, Murad xan mənim yəni nəzərdə çatdırım ki, yəni dövlət cənab prezident məcburi köçkünlərin məcburi şərti yaxşılaşdırmaq üçün yəni taşınan olar, qəsəmələr salınıb və bu proses də son zamanlarda sürətləndirilib, ağır şəhərdə və qəzalı vəziyyətdə yaşayanlar daha birinci köçürülür və daha sonra qazilər və şəhid ailələrinin bağlı dövlət komitəsində növbəsi siyahı yaranır və Murad xan adı həmin siyahıya əlavə olunur ki, o, yəni, belə deyəndə hər qəsəbə köçdüyü üçün qəsəbəyə şəhid ailələri və qazilərində növbəsi şəhid ailələri. Hara köçürülür onlar? Onlar, yəni, Bakı şəhər ərazisi, rayonlarda olan yeni salmış qəsəbələrə köçürülür. Bəs bu 30 ildə nə üçün köçürülmədi? 30 illə bağlı, yəni, bilirsiniz ki, məcburi köçkünlərin mənzilə məişət şəraitinin yaxşılaşması mərhələli şəkildə həyata keçirilib və Rövşən Məhəmmədi Dövlət Komitəsi sədri təyin olduqdan sonra imzamda birinci vitse-prezident Mehriban Əliyeva bir vitse-prezident təyin olduqdan sonra onun tapşırığı ilə ağır və qəzalı şəraitdə yaşayan ailələr ilk növbədə köçürülüb və bu barədə işlər intensivləşdirilib. Rövşən Məhəmmədi təyin olduqdan sonra zirzəmilərdə ağır şəraitdə yaşayan ailələr köçürülüb
qeyd etdiyim kimi, yəni onlar da siyahıya salınıb və nəzərdə tutulub köçürülməsi, amma 2020-ci ildə vətən müharibəsindən sonra artıq köçkünlərin doğma yurduna qayıtması üçün şərait yaranıb və bu şərait yaradıldıqdan sonra da onlar üçün tikilmiş mənzillər Cənab Prezidentin sərəncamı ilə şəhidlərə və müharibə veteranlarına verilməsi üçün Əmək Hansiyonu Müdafiəsi Nazirliyinin balansına verilir. Hazırda da Dövlət Komitəsi tərəfindən mənzillər tikilmir, qəsəbələr salınmır. Yəni bundan sonra da şəhid ailələrə, qazilərə verilmiş təbəssüm qazidən. İşğaldan azad olmuş yerlərdə tikiləcək. Şirvan, Kürdəmir və Ucar 2020-ci ilin yəni açılmış qəsəbələrdə, həmin qəsəbələrdə mənzil təklif edilir. Yəni Bakı şəhərində bizim mənzillərimiz yoxdur. Yəni siz burdan yönləndirmə edirsiniz mi ən azından? Biz bütün yerlərə bildirilir, bəli, onlara izah edilir. Müraciət eləmişik, bizi qaçqın koma yerlərə. Qaçqın koma yerlərə.